Keçək digər qəzetə, söhbət Kaspi qəzetindən gedir. Görək 10-cu səhifəsində hansı yazı diqqət çəkir? Çörəyimizi Hindistandan alsaq? Bu sual ətrafında müzakirə aparılıb və bilirsiniz ki, davamlı şəkildə alternativ yollar axtarışındadır Azərbaycanda və elə Kaspi qəzeti də çörəyimizi Hindistandan alsaq başlığı ilə Hindistana üst tutsaq, bu zaman nələr baş verə bilər? Bu istiqamətdə araşdırma aparıb. Elə araşdırmada məqalədə o da deyilir ki, Hindistan bəzi ölkələr, yəni İndiyə kimi həm Rusiya, Ukraynadan taxıl alan ölkələrə müraciət edib. Bu sırada Azərbaycan da var. Və təşrif eləyib ki, Hindistandan taxıl alınsın, amma iqtisadçı Xali Kərimli də bu maraqlı bir araşdırma ilə çıxış eləyib və o hesab edir ki, Hindistan bizdən həm çox uzaqdır və bu ölkə daxili tələbatı bir o qədər ödəyə bilmir və onu da əlavə eləyək ki, yeri gəlmişən pandemiyadan boyuna Hindistan özü taxıl ixracatçı, ithalatçısıdır. Belə olan halda uzaq Hindistandan Azərbaycana çörək, buğda, taxıl necə gələcək? Bu o deməkdir ki, həm də logistika xərcləri artacaq, elə iqtisadçı da bu məsələyə diqqət çəkib və nəzərə alsaq ki, Hindistan daha çox daxili tələbat ödəyir. Bugün Azərbaycan üçün Rusiya və Ukraynanı əvəz eləyə bilərmi? Doğrusu, ekspertlərin bu məsələdə mövqeyi bir mənalı deyil və hesab edirlər ki, bir o qədər də uğurlu alternativ hesab oluna bilməz. Bu həm xərclərin artması deməkdir, yəni logistika xərclərinin artması da Azərbaycanın buğdanı daha baha qiymətə əldə etməsi deməkdir. Bu da əlbəttə ki, ölkə üçün bir o qədər də əlverişli deyil. Hindistanın özünün illik çinarı 100 milyon ton taxıla ehtiyacı var və həqiqətən də yəqin biz Hindistandan çörəyimizi ala bilməyəcəyik. Və xüsusilə də nəzərə alsaq ki, əvvəlcə gəmi, daha sonra isə yük maşınları ilə İran vasitəsilə Azərbaycana gətirmək mümkündür Hindistandan buğdanı. Deməli, qeyd elədiyimiz kimi bu da əlavə xərclər deməkdir və mütəxəssislər də hesab edirlər ki, elə Kaspi qəzetində bu yazısında da o əks olunur ki, Hindistan bizim üçün hələ ki uğurlu alternativ hesab edilə bilməz. Amma bununla yanaşı həm də vurgulanır ki, Azərbaycan ithal məsələsində, buğda ithalında alternativlərə mütləq üz tutmalıdır. Əks halda biz müharibə əsnasında da bunun şahidi olduq ki, baxmayaraq ki, hazırda Azərbaycanın kifayət qədər taxıl ehtiyatı var, amma sonraki mərhələdə müharibə uzanarsa, əlbəttə ki, Azərbaycan üçün də təhlükə qaçılmaz ola bilər.